Oğlum gelmişti. Nece? Oğlum gelmişti. Yani kabul etmediler mi seni? Yok. Niye kabul etmedi? Günahkarım zaten. Günahkarsın. Giden de Azerbaycan'dan uşağını, oğlunu neçe yaşında koymuştu? 9. 9 yaşında. Haklıdı mı seni kabul etmemekte? Yaxşı. İndi ne için geldin sen benim yanıma? Koca evi gidersin. Kocalar evim için. Bacın da kabul etmedi. Qohum araba da kabul etmedi. Bunların yoktu. Hiç kez yoktu. Bir koca sahibi 75 yaşında. Şeride kalır. Nece? Bir koca sahibi 75 yaşında. Sizce haklıdılar mı kabul etmemekte? Ben sujete bakanda ile reklam arasında dedim ki bu insanı, bu insanı kim kabul eder? Eğer bir insan özünün üç körpəsini... İndi bunu Elnora hanım böyle demekle deyir ki onu niye kabul etmesinler? Mən öz fikrimi deyirəm. Her bir hayatında səhv olabilir. Səhv, bilirəm, kimin hayatında səhv var, düz var. Bu benim fikirlerimdir. Eğer evladına sahip çıkmayan ana da olsa, ata da olsa siz mənim mövqeyimi bilirsiniz. Bu adam orada, mən heç buna bilmedim ki Fazil bura gəlib çıxacaq. Ama bu bir ders olmalıdı. Başkalarına da bakıp bir ders çıxarmalıdırlar. Çünkü bak, benim ora baktıkça Fazil'e bakıram, fikirləşirəm ki sizin elleriniz orada qıpqırmızıydı. Ellerinizi cibinize sokurdunuz, sonra cibinizden çıxardırdınız. O zulümde, o əziyyətdən bunu getirmişsiniz. Vallahi qaytarmaq mümkün olsaydı derdim ki bunu bir de qaytarın getirdiğiniz yere. Çünkü belə ataların bura gelmeyinden ne çıkacaktı ki? Ona ihtiyacı olanda evlatların yanında olmayan atanı kim kabul edecekti ki? Kabul olunmalıdır. Ne inir o oğul, ne inir o kız, ne inir o bacı? Güya onun bacısı gelseydi, Fazil ona dayak duracaktı o bacıya. Yine o bacı çıkıp onu aktarıbdı. Fazil ne edecekti ki? Yani belə insanların, evladının başında durmayan insanların aqibəti budur. Ben bunu demek istiyorum. Elnur Hanım, güzel deyirsiniz o mənada ki, məsuliyetsizliği eləyib, öz atalıq vəzifesine sahip çıkmayıb, ama özümüzü evlat tarafından da baxaq. Ata ve ana ne olur olsun, ata ve ana o fizioloji da olsa, statusu varsa ve senin kapına gelirse, evine kabul etmesen de, hansısa bir yoluna sahip çıkmak Allah karşısında bence faydalıdır. Söhbet ondan geçmiyor ki, sen bunun... Eğer buna maddi imkanın bir, indi evlerinde ev heyvanı saxlayır insanlar. Bu heyvan sana o karşılığı verir. Bu senin doğma atandır. Müqayisə kobud olsa diyeceğim. Yani, evinde beş, heyvan saxlayanı sevir. Evinden iki pişin getmiş dağılıyordu. Mən sizi tutan gibi kulağı astım. Axı, minə xayiş edirəm. Neyi demək istedim? Söhbət ondan geçmir ki, bu adam haqlıdır. Bu adam haqsızdır. Bu Allah'a öz cavabı var. Ama onu kabul etmeyen evladında Allah'a öz cavabı var. Yo, indi, bir ağız... Əlim, əlim, mən sizlə burada razı deyiləm. O evlad ataya lazım olanda, atanın köməyinə, qayğısına ehtiyacı olanda ata yox idi. İndi ata illərini Taniya, Valya, Qaliyanın yanında keçirib, 20 ildən sonra gəlib ki, oğlum, Valya məni qəbul etmədi, indi məni qəbul et. Gəlin özümüzü qoyaq o oğlanın yerinə. Mən qəbul edərəm. Mən edərəm. Mən də edərəm. 20 il ərzində bircə dəfə olsun maraqlanmayıb bu uşaqla. Mən edərəm qəbul. Bilirsiniz, 20 il uşaqla maraqlanmayıb. Onun öz səbəbləri var. Allah'a da öz cavabınız var təbii. Yəqin ki gördünüz onun Yekaterinburg'dakı yaşayışını. Yəqin ki gördünüz ki orada hiç özü özünü dolandıra bilməyib. Ailəsinə pul göndərəmiyib. Bəlkə utanıb, xəcalət çəkib ailəsindən ki onlara yardım eləyə bilmir. Amma hər bir halda onu axtarmışdılar. Bu onları axtarmasa belə, hər bir halda onların ətindən, qanından idi. Yəqin indi kasıb gündə gəlib, pulsuz gəlib, imkanı olsa da yaxşı qəbul eləyərdilər. Bəli, imkanı olsaydı, imkanı olsaydı burada nə gəzirdi, elə Valyanın yanında yaşamağa davam edəcəkdi. Orada Xoşqədəm xanım ona sual verdi, sən burada tək yaşayırsan. O cavab vermədi və Xoşqədəm xanım dedi ki, mən də inandım da. Yəni onsuz da orada onun bir həyatı olubdu. Heç o uşaqlar onun yadına düşmüyübdü. O yadına düşmüyü və 20
20 ildə qəddamlıq. Evlad onun yadına düşməyib. Biz deyə bilmərik onun ki, yadına deyərim, düşüb düşməyib. Allah xatiri üçün bağışlayır. Amma bunu demək çox asandır. Allah xatiri, 20 ildə bəs o uşaqların həyatı, onların çəkdikləri. Ümumiyyətlə, qəddarlıq və mərhəmətsizlik bağışlaya bilməmək. Bir dəqiqə xahiş edəm. Bəli. Aqsaqqal, müdrik adam, bir dəqiqə xahiş edəm, gözləf kimi deyim. Ümumiyyətlə, söhbət nədən gedir? Qəddarlıq və mərhəmətsizlik böyük Allah özü belə qəddar deyil, mərhəmətsiz deyil. Söhbət ondan getmir, yenə deyirəm ki, bu düz eləyib, bu səhv eləyib, bu adam məsuliyyətsiz davranıb, bəlkə bir şəxsiyyət pozuntusu problemi olubdur. Əlbəttə, burada heç kəs Allahlı eləmir. Mən xəstə və ağılsız valideynimə sahib çıxmalıyam. Bir dəqiqə, Elnur xanım. Razıyam, Elnur xanım. Belə adamları, belə insanları mən burada deyəcəm. Yəni, mən buna... Mənim özüm də olsam, mən bunu deyə bilərəm ki, yəni bunu kim qəbul edər? Ay, Elnur xanım, o kəsib, yiyəsiz, sahibsiz, bir loxma çörəyə möhtac olan adamdır bu. Xeyr, orada bir... Allah xatirinə qəbul eləmək lazım. Kim də var, heç kəsə borcum yoxdur. Yiyib içib öz həyatını yaşayıbdır da. Orada yiyib içib öz həyatını yaşayıbdır. Gülnaz xanım, o yaşda... Orada pulu olmayıb. Görünürdü onun vidrisi. Onun bir yeri olsaydı... Üzr istəyirəm. Onun bir yeri olsaydı, normal bir yeri... Xoşqədəm xanım, əlləri dona-dona... Küçədə onu gəzdirməzdi. Orada əlləri dona-dona orada nə gəzdirdi? Gələrdi ailəsinin uşağının içində. Gələ bilməyib də. Bax, Gülnaz xanım. Gülnaz xanım, o yaşda insan deyirsən kömək olmuyor. Axşı 6 yaşında, 9 yaşında, 11 yaşında uşaq nə eləməkdir? Onların kimə kömək ehtiyacı vardır? Onların yanında əmsi vardır, dayısı vardır, xalası vardır. Niyə əmi dayı baxmalıdır? Gülnaz xanım, niyə əmi dayı baxmalıdır? O cavan qadının günahı nə idi? O cavan qadının Müsahibədə də öz-öz görürsünüz, deyir, işləyirdim, dolanırdım. Nailim əlim, icazənizlə, Nailim əlim. Müsahibədə özü deyir ki, işləyirdim, dolanırdım, kiməsənə verəcəyim var, kimləsən alacağım var. O, həmən o aldığından o uşaqlarına da göndərərdi. Bir göndərmişə münvana çatmıyor. Bir saniyə, qısa bir araya gedirik və ikili ekranlarda, üzr istəyirəm, dostlar, bir-bir danışaq da. Deməli, ikili ekranlarda Rasimin axtarışını izləyirsiniz, əziz tamaşaçılar. Kanalı dəyişməyin, geri bir az sonra dönəcəyik.